tərəflər arasında bir müsabiqə. Müəyyən müddətdən sonra acıların üsyanı qarşısında heç kim davam gətirə bilməz. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokratik Rifah Partiyasının sədri Quba Dibadoğlu deyib. Partiya sədri Azərbaycanın Dünya Səfalət İndeksində 128 ölkə arasında səfalətə görə 62-ci yerdə olduğunu deyib. Bu isə o deməkdir ki, Azərbaycanda yoxsulluq hakimiyyətin dediyi kimi 5-6% səviyyəsində deyil deyə Quba Dibadoğlu əlavə edib. Ona görə də xalq düşünürəm ki, bu məsələdə mövqe qoymalıdır. Yəni, mövqe qoymaq üçün də siyasi partiyalarda birləşməlidir, siyasi təşkilatlara qoşulmalıdır, bunların mövqeyini müdafiə eləməlidir, onlarla birgə hərəkət eləməlidir. Mən bayaq qeyd elədim ki, yoxsulluq artır, bu narahatlıq yaradır. Əslində, bəzi ölkələrin də təcrübəsi göstərir ki, artıq yoxsulluq o qədər çoxalır, o qədər genişlənir ki, bir lümpen, belə deyək ki, bir təbəqə formalaşır və ondan sonra isə acların üsyanı başlayır və o üsyan olmur, o bir, belə deyək ki, vulkan olur. Yəni ki, hər şeyi dağıdır. Azərbaycan hakimiyyəti təəssüflər olsun ki, bu perspektivi görmür və yaxud da görməməzlikdən məsələyə yanaşır və düşünür ki, əhali nə qədər ac olsa, nə qədər gündəlik çörəyə möhtac olsa, nə qədər onun üçün belə deyək ki, qayğılansa, bir o qədər də onları idarə eləmək asandır. Amma müəyyən müddətə qədər, mən düşünmürəm ki, sona qədər bu mümkündür. Müəyyən müddətdən sonra bu acların üsyanının qarşısında heç bir qüvvə davam gətirə bilməz. Azərbaycanda isə gedən proseslər onu göstərir ki, hakimiyyət əhalini sadəcə olaraq soymaqla, yoxsullaşdırmaqla, aclığa və səfalətə düçar etməklə məşğuldur. Bu yaxınlarda Dünya Səfalət İndeksi açıqlandı. Azərbaycan orada 62-ci ən səfalətli ölkə oldu 128 ölkə arasında. Yəni, baxın, heç, biz 50-dən də aşağı düşdük. O baxımdan demək istəyirəm ki, vəziyyətimiz heç də yaxşı deyil. Baxmayaraq, onlar hələ rəsmi statistik məlumatlara istinad edirlər ki, o məlumatlar ki, bugünləri gerçəkliyi təhrif edir. Yəni, bugünləri yoxsulluq səviyyəsi heç də 6,2% deyil. Bugünləri işsizlik səviyyəsi heç də 5,5% deyil və yaxud da infiliyasiya 1,8% deyil. Yəni, bu rəqəmlər dəfələrlə yüksəkdir. Azərbaycan hakimiyyəti ilk növbədə dəqiq hesablamalar aparmalıdır. Çünki belə yalancı sərəncamlarla, fərmanlarla əhalinin sosial müdafiəsini təmin etmək, gücləndirmək mümkün deyil. Axı, bilmirsən heç nə qədər sənin işsizin var, nə qədər yoxsulun var, nə qədər sənin eyni zamanda aclıq, səfalət içərisində yaşayanların var. İlk növbədə onların sayı statistikası dəqiq olmalıdır ki, onunla da bağlı deyək ki, müəyyən bir iş keçsin, müəyyən bir fəaliyyət keçsin. Təəssüflər olsun ki, Azərbaycan hakimiyyətini hələ ki bu qayğılandırmır. Azərbaycan xalqı da bu yükü hələ ki götürür, davam edir və düşünürəm ki, bu da sona kimi davam edə bilməz, çünki bunun da bir həddi var da. Yəni ki, əgər bu gəlirlər xərclər arasında biz iqtisadi bilirik ki, bir balans olmalıdır, xərclədiyin qədər qazancın olmalıdır. Əgər xərclədiyin qazandığından çoxdursa, onda borca girməlisən. Borca girirsənsə daha müflis vəziyyətə düşürsən, çünki borcu bir-birindən almaqla yola vermək olmur və hətta bankdan götürdüyün əlavə faiz xərcləri yaranır. Yəni, bütün bunlar hamısı daha da yaşam şərtlərini çətinləşdirir. Hesab edirəm ki, hakimiyyət bunu görməməzliyə vurmalı deyil, hakimiyyət bundan bağlı ciddi qərarlar qəbul etməlidir.